Mən Məhərrəm Varahilə, Söyünqılı qızı, 30 ildir çıxdığımız Ağdamın qaydışına nə qədər sevindik. Sevincimizin ikincisi, prezident seçkisinin Qarabağ torpaqlarında gedəcəyini eşitəndə daha sevinç iki qat üstələdi ki, biz necə xoşbəxt bir insanıq ki, 30 ildə itirdiyimizi tapmışıq. Bu qarşıdan gələn seçkini sevinclə gözləyirik, özümüz gedəcəyik, seçəcəyik, xoşbəxt günlərimizi yaradana səs verir, xoşbəxt günlərimizi davam etdirmək üçün. Mən Quliyev Elman Bahadıroğlu, Ağdam rayonunun Abdal Gülarbi kəndindən keçmiş məcburi köçkünəm. Və bugünkü günlərdə xoşbəxt günlər yaşayırıq, torpaqlarımız alınıb. Mənfur düşmənlər çıxıb gedibdir, yoxdur torpaqlarımızda. Və mən, hər kim bu kimə layiqdir, mən gedib ona səsimi verəcəm. 80 yaşımda laf iməhli-iməhliyə olsa da gedib səsimi verəcəm. Kimə verdiyimi də özüm bilirəm. Mən 75 yaşında ana şəhid verdim və orada mən nə cürə çıxdım, onu bir Allah bilir. O gündən bu günə mən çox elə bir ki, məyus oldum. 30 il aradan keçdi, mən anamı şəhid qəbrini görə bilmədim. İndi şükür Allah Taalanın kəramətinə ki, o pis günlər getdi. İndi qabaqdan seçkilərimiz gəlir. Oğul, mən kimə səs verdiyimi özüm yaxşı bilirəm.